Hoş gördü Meydan TV'nin hürmetli tamaşaçıları. Bugünler biz tarihçi alim Altay Göyüşoğlu'la Azərbaycan tarixində din ve dünyəvi məsələlərini müzakirə edəcəyik. Hoş gördü Altay Məlim. Çok sağ olun. Altay Məlim, siyasi İslamdan CFTS yazmış alim kimi Azərbaycanda siyasi İslamın yeri necə görünür? Artıq yeni dövrdə, müstəqillik dövründə. Bilirsiniz, əsəri, biz 70-ci Sovet dövründə yaşamışıq. O, Sovet dövrü ateist dövrətidir. Dinə qarşı mübarizə aparırdı. Bunun təsiri var. İkinci tərəf, 70-ci Sovet dövründə yaşamışıq. Və Sovet dövrü ateist dövrəti olur. Ateizm dövründə dinlə mübarizə aparılır, bilirsiniz. Və bu sözsüz ki, dini kimliyi sıradan çıxartmasa da, amma ümumiyyətlə dini bilikləri tamamilə sıradan çıxartmağa müvəffəq oldu. Böyük həcmdə demək olar ki, cəmaatın özünüz yanınıza gələr 80-ci illərin sonunda cəmaatın elementar bilikləri demək olar ki, yox, sıfır səviyyəsində idi. Ondan qabaqda Azərbaycanda maarifçilik hərəkatı olub. Maarifçilik hərəkatı dövründə də sekularizm artıq belə deyək, Azərbaycanda o Azərbaycan kimliyini yaradan əsas ingredientlərdən, əsas tərkib hissələrindən biri olub. Yəni Azərbaycanlı deyəndə biz sekularizmi mütləq gözümüzün qabağına gətiririk. Çünki ona qədər Azərbaycanlılar bölünür ya tutaq ki, şiyələrə, ya sünnilərə. Sekularizm bu iki hissəni bir yerə gətirən olub. Esseri dağılandan sonra təbii olaraq dini biliklərin qaytarılması istiqamətində fəaliyyət başlayıb. Eyni zamanda o dini kimi yox, dini qrupların, yəni dini bilikli qrupların yaradılması prosesi gedir. Biz belə deyək, 2010-cu ilə qədər və s. düşünürük ki, bu sürət o qədər böyüdü ki, bir gün Azərbaycanda siyasi İslam ən güclü, belə deyək, ideoloji təfəkkürə çevriləcək. Amma 2010-cu ildə biz 2010-cu ildə müəyyən proseslərdən sonra məlum oldu ki, heç də o gözləntilər, təkcə bizdə yox, dünyada olan gözləntilər heç də tamamilə 100% olaraq doğrulmur. Məsələ burasındadır ki, Azərbaycan digər müsəlman ölkələrinə fərqləndirən bir xüsusiyyət var. Sənin də özünün də yadına gələr. Məsələn, 1917-ci ildə Rusiya imperiyası dağılanda təbii olaraq hər yerdə İslami təfəkkür aparıcı siyasi təfəkkürə çevrilir. Tutaq ki, Tatarstan olsun, indiki Tatarstan olsun, yəni Volqa Kazan Tatarları olsun, istər Kırım olsun, Kırım müsəlmanları olsun, istər Orta Asiya olsun, istərsə də ki, Şimali Qafqaz olsun. Hər yerdə o İslami təfəkkürü daşıyanlar, ictimai siyasi, milli belə deyək, iradəni ifadə edən, ictimai siyasi həyatın önünə keçən qüvvələr olur. Azərbaycanda elə olmadı. Azərbaycanda önə keçən, özün bilirsən ki, milliyyətçi türkçülük oldu və hətta bu müsbət idi mi? Müsbət mənfisini qoyuram kənara, amma reallıq bundan vardı. Eyni zamanda 1991-ci ildə Esseri dağılanda yenə də tutaq ki, əgər Baxsovski o müxalif düşüncəni idarə edən ideologiya tutaq ki, həmin bayağı deyib bölgələrdə hansıdır, məlum olacaq, orada da yenə də İslam təfəkkür öndədir, İslam hərəkətdir. Azərbaycanda isə xalq cəbhəsi bilirsiniz ki, İslam tamamilə milliyyətçi belə düşüncənin önündədir. Yəni, dediyim ondan ibarətdir ki, Azərbaycanda həmişə, belə deyək, Azərbaycan ictimai hərəkatının formalaşdırdığı dövrdən etibarən İslami düşüncə aparıcı qüvvə olmayıb. Cumhuriyyət dövründə də aparıcı, mən tədqiqatımda bilirsiniz, Azərbaycanda İttihad İslam Partiyası olur. İttihad İslam Partiyası iqtidar partiyası olmayıb, müxalifət parlamenti yer tutub sadəcə. Parlamenti yer tutub. Hətta 1917-ci ildə, tutaq ki, Rusiyaya Məclislər Məclisinə keçirilən seçkilər ki, onun əsasında məhz parlament formalaşıb. Hətta orada da cəmi 2.7% səs yığmağa müvəffəq oldular. Yəni, İslamçı hərəkat. O qədər Azərbaycanda o, belə deyək, öndə olmayan bir düşüncə olub. Amma hesab olunurdu ki, 2010-cu ilə kimi bu yeni gəncliyin ki, İslama bağlılığı var və eyni zamanda burada İslami təbliğat kifayət qədər başqa ölkələr tərəfindən aparılır və bu şəraitdə Azərbaycanda təxminən 2010-cu ilə və s. görəcək ki, gəncliyin böyük əksəriyyəti İslami hərəkatın arxasında gedir. Amma 2010-cu ildən etibarən başlayan o gəncliyin yenilənmə, ictimai həyata daxil olma dövründə gördük ki, heç də əslən, qətiyyən onlar, tutaq ki, əksəriyyəti əhatə eləmir.
bizim aktif gençliğin bir hissesi dindar olabilir. Ama bu heç de onların tamamıyla 50%, 60% dominantlığını təmin edir. O zaman gələ sualım nəzər idi? Siyasi İslamın yeri necə olmalı? İndi elə ora gəlirəm yavaş yavaş. Məlum oldu ki, burada belədir. İndi biz, məsələn, siyasi İslam nə istəyir? Bir variantı siyasi İslamın şəriətin tətbiqidir. Bu Azərbaycanda mümkün deyil. Yəni ki, biz bilirik ki, bu mümkün deyil, problematikdir. Çünki Azərbaycanda bayaq dediyim ki, sekularizm bizim kimliyin vacib bir tərkib hissəsidir. İkincisi Azərbaycanda tutaq ki, sünni şiə parçalanması var. Şəriət idarəsinin isə şəriətin bir formasının və dominantlığı təmin edir. Burada bu mümkün deyil. İkinci variantı o idi ki, tutaq ki, Türkiyədə olduğu kimi İslamı hansısa bir tərəkat seçkiyə gelir, udur və sonra belə deyək, demokratik sistemin içərisində formalaşır. Ondan sonradan şəriət gətirmək istəyi olur, olur başqa şey. Amma hər halda iqtidar İslamçı iqtidar olur. Biz düşünürük ki, bu variantın Azərbaycanda müəyyən dərəcədə yeri ola bilər. Yəni ki, inkişaf eləyib, tutaq ki, birbaşa da olmasa, sonra da müxaliflikdən böyüyüb gələ bilər. Amma təxminən 2010-cu ildə bayaq dediyim kimi gəldiyimiz qənaət ondan ibarət oldu ki, İslami segment Azərbaycan ictimai siyasi həyatının o qədər güclü hissəsi deyil ki, tək başına hansısa seçkidə qalib gələ bilsin. Fəqət mənim dediyi bütün məsələlər o situasiyaya aiddir ki, Azərbaycanda eyni zamanda demokratiya inkişaf edir. Azərbaycanda pluralizm artır. Tutaq ki, Azərbaycanda informasiya azadlığı var, Azərbaycanda toplaşma azadlığı var. Amma bilirsən ki, bizim hökumət dövründə bunların hamısı qarşısı alındı. Burada da başqa bir qanuna uyğunluq meydana çıxır. O qanuna uyğunluq da ondan ibarətdir ki, əgər demokratik müxalifətə fəaliyyət imkanı vermirsənsə, deməli, vicdan azadlığı qarşısı alınırsa, toplaşma azadlığının qarşısı alınırsa, ifadə azadlığının qarşısına alınırsa, siyasi fəaliyyət azadlığı olmursa, demokratik, sekular müxalifətin fəaliyyəti yoxa çıxır. Çünki onlar başqa meydanda fəaliyyət göstərə bilmir. Onlar açıq, demokratik, pluralizmin olduğu meydanda fəaliyyət göstərə bilərlər. Heç olmasa bir az olmalıdır ki, orada fəaliyyət göstərə bilsinlər. Əgər bunların tamamilə fəaliyyətinin qarşısı alınırsa, bunlar yoxa çıxır, çünki fəaliyyət göstərə bilmir, çünki qeyri-legal metodlarına fəaliyyət göstərə bilmir. O yerdə, amma cəmiyyətdəki narazılığı da heç sənə çıxıb gedmir, o da oradadır. Deməli, onun ifadəçisi kimi istər-istəməz dini təbəqə meydana çıxır. Niyə? Çünki dini təbəqə həmişə fəaliyyətində onun üçün pluralizmin olması vacibdir. Onun üçün, belə deyək, o demokratik azadlıqların mövcud olması lazımdır. O, həmişə underground fəaliyyət göstərib. Yəni, qeyri-legal şərait onun üçün mümbitdir. Necə kimi çıxır? Hə, yəni, o mümbitdir. Onun üçün ki, informasiyada məişət istiqamətində yayılır, məişət səviyyəsində yayılır. Demokratik müxalifətə meydan lazımdır ki, cəmaata başa salsın ki, niyə qanun nalilliyi lazımdır, niyə seçki lazımdır, niyə vicdan azadlığı lazımdır, niyə biz insan haqlarını tələb edirik. Bunun üçün sən təmasda olmalısan, bu təmas yox. Amma dini təbəqə üçün buna ehtiyac yoxdur. O nədən danışır? Ədalətdən, Allahın ədalətindən, zalımın belə deyək, o zalimin zülmünə son qoyulmaqdan, zalimin cəzasının verilməsindən və s. Burada artıq marifçiliyə ehtiyac yoxdur. Sadəcə olaraq, cəmaatın min illiyə etiqadı əsasında hisslərə xitabdır. Ona görə mən hesab edirəm ki, indi artıq qeyri-məyyən situasiyadır. Yəni, dünənə kimi hər şeyi hesablamaq təxminə olardı, indi qeyri-məyyən hesablamaq. Mən hesab edirəm ki, indiki şəraitdə, bəli, siyasi İslam. Siyasi İslam yox, siyasi İslam biraz belə deyək, dəqiq ifadədir, radikal İslamın meydana çıxmaq ehtimalları kifayət qədər. O zaman əlavə sual yaranır ki, bu məsələdə xarici qüvvələrin təsirindən, dünyəviliyi itirmək təhlükəsindən necə qurtulmaq olar? Düzdür, müəyyən qədər siz ona cavab veririz belə deyək. Mən gəlirəm, mən qəti əminliyimdir ki, Azərbaycanda, ümumiyyətlə, bizi kimi yerlərdə inkişafın yeganə üsulu və metodu ancaq demokratikliyin artmasıdır. Mən demirəm ki, inzibati metodlar tamamilə kənara atılmalıdır. Amma hətta güc də legitim olmalıdır ki, o gücün tətbiqini əhalinin böyük əksəriyyəti dəstəkləsin. Amma güc özü ədalətsizdirsə, onun istifadə elədiyi, hətta belə deyək, bizim hansısa mənada legitim hesab elədiyimiz belə deyək,
ictimai mənada legitim hesab elədiyimiz o gücə etibar olmayacaq. Onu vurduğu, o gücün vurduğu hər bir zərbə cəmaat tərəfindən ədalətsizlik kimi qiymətləndiriləcək. Çünki onun arxasında belə deyək, o bizim dediyimiz qanunun naliliyi, bizim dediyimiz o hökumətin məsuliyyəti kimi vacib məqamlar özünü göstərmir. Ona görə mən hesab edirəm ki, burada inkişafın yeganə yolu Azərbaycanda belə deyək, demokratik fəaliyyət imkan yaratmaq, demokratik sekulyar müxalifətin, dünyanın müxalifətin fəaliyyətinə şərait yaratmaq və bunun fəsadları ilə razılaşmaqdır. Cümhuriyyət qurucularından, hətta banilərindən Rəsulzadə əsrimizin siyasi əsərində Azərbaycanı Turan və İranın övladı kimi təqdim edir. Azərbaycan cəmiyyəti İran fillər və İran foblar baxımından bu məsələyə yanaşmaz necədir? Belə deyək, məsələni belə qoyaq. Rəsulzadə tamamilə doğru deyir. Yəni bizim tariximizə baxanda görürsünüz ki, burada buranın tarixi türklə, tutaq ki, Farsın, İranın tarixi ilə bir müəyyən mənada uzun müddət, əsrlər boyu qarışıb. Tamamilə mən çox uzağa getdim, çox dərinə getməyə. Gəl tutaq götürək Səlcuq dövrünü, yəni Səlcuqların burada hakimliyi olan dövrünü. Firdovsini tutaq ki, kimləri yazılıb Şahnaməsinin, yəni tutaq ki, onun sifarişini veribsən, Səlcuq hakimləridir. Nizami Fars dilində yazırdı, amma kimin idarəçiliyi altında yazırdı, Səlcuq hakimliyi, Atabəylərin hakimiyyəti altında yazırdı. Yəni, eyni zamanda, tutaq ki, mən bir misal deyim, Səlcuqlar gəlib Şirmanı tutandan sonra ki, orada balaca Səlcuq əmirliyi yaradılır. Səlcuq hakimlərinin adına baxırsan, birinci adı gəlir Kirmanşah, yəni hakimlərin adıdır. Özlərini götürdüyü adlarəsində, yəni Türk adlarını da o dövrləri saxlayırdılar, tutaq ki, bölkü yarıq və s. kimi. Amma eyni zamanda bir sıra digər adlarını götürürlər. Tutaq ki, Kirmanşah, ikinci hakimin adı İranşah, üçüncüsünün adı Turanşah. Yəni ki, bunlar sadəcə olaraq o mədəniyyətin daşıyıcısı olduqlarını gizlədmir. Və yaxud da ki, Səlcuqlar gəlib, tutaq ki, Məlikşah dövründə bütün müsəlman dünyasını idarə edəndə Nizam-ül-Mülkə mədrəsə yaratmağa imkan verməmişdir. Kim idi Nizam-ül-Mülkə? Fars idi. Bilirdilər ki, danışıqlar Fars dilində gedir, dərslər Fars dilində gedir. Yəni, burada söhbət ondan ibarətdir ki, bu mədəniyyətlər sıx surətdə bir-birinlə əlaqəli idi. Hakimlər, ordu, rəhbərlik, İsmail dövrünü götürəyib, tutaq ki. Biz bilirik ki, İsmail dövründə Əmir Əl-Ümərə da həmişə şey olurdu, türk olurdu, Qorçubaşı da türk olurdu və s. Amma eyni zamanda bilirik ki, sarayda farslar var, vəzirlər var. Mülki işlərə baxan vəzirlər var ki, bunlar çox bax əksər halarda farslar olurdu, fars olurdu. Yəni ki, dil orada sarayın öz dili türk dili idi. Yəni, tutaq ki, sarayda türk dilində danışırlar, çünki hamısı türk. Amma fars dilinin də istifadəsi kifayət qədər geniş yayılmışdı və dövr 16-cı əsrdən tutaq ki, 18-ci əsrə çatana kimi fars dilinin belə deyək, təsiri getdikcə artırdı, getdikcə artırdı. Tutaq ki, əvvəlki dövrdə az idisə, sonraki dövrdə artırdı. Yəni demək istəyirəm ki, bu iki məsələ bir-birinə qarşı qoyulmur. Bu iki məsələnin bir-birinə qarşı qoyulması tamam başqa dövrdə baş verir. Qoyulmaz. Hətta tutaq ki, Mirzə Fətəli Axundov kimi. Biz Mirzə Fətəli Axundov Azərbaycan maarifçiliyinin əsasını qoyan, banisi, bizdə sekularizmin banisini qoyan. Amma məsələn, İran tarixini oxuyacaqsınız, görəcəksiniz ki, bütün hər yerdə Mirzə Fətəli Axundov İran milliyyətçiliyinin belə ki, banisi kimi təqdim olunur. Yəni, bizə olan, bizə yaxın olan adam həm də onlar tərəfindən. Amma bilirsiniz, indi burada başqa məsələ var. Məsələ burasında ki, biz həmişə onu deyirik, 19-cu əsrdə ki, Bismarck dövründən etibarən. Özü bu təkcə bizə aid olan məsələ deyil, bu əlamədir. Bu Avropada da belə olur. Avropada belə olur. Yəni, tutaq ki, siz orta əsr Avropasına buraxanda, orada milli kimlik çox çox az rol oynayır. Hamı bir-biri ilə qarışır. İspaniya kralı həm də Almaniya kralı deyil və yaxud da ki, İngiltərə kimliyinin özünün formalaşması 100 illik müharibəyə qədərdir. Biz həmişə deyirik, Şir ürəkli, Richard, Şir ürəkli, İngiliz kralı. Amma heç kimin ağzına gəlmir, İngiliz sizinlə bir kəlmə bilmirdi, danışa bilmirdi bu adam. Bu adam fransız dilində danışır. Amma bütün dünya onun İngiliz kralı kimi danışır. Yəni, bu o dövrün ortaq əsrinin özünə məxsus xüsusiyyətləri var. 19-cu əsrdə ki, biz o millətçi romantizmin, romantik milliyyətçiliyin meydana gəldiyi dövrdür. Yəni, Bismarckın sırf Alman dövlətini yaratma haqqında. Yəni, bax, o fikirlər, eyni zamanda Rusiya onun təsiri ki, ondan da bax, sözsüz ki, Fransız inqilabının yaranması, Napolyonun da ki, hücumları, çünki əsələn, Alman dövləti Napolyon hücumları olmasaydı, bəlkə yaranmasaydı, yəni onu formalaşdıran olur.
yaxsa bu tərəfə gəlir, bu tərəfdə panslavizmin inkişafı. Biz də bunların hamısının təsiri, bunlar bizə təsir eləyir və bizdə də artıq o dini kimliyi ki, deyilən ki var, biz kimi deyəndə, millətimiz deyəndə, biz kimi İslam olduğundan daha çox, məsələn burada biz kimi sualına türkük məsələsi meydana çıxır. Biz türkük, türkçülüyə keçik. Yəni bu türkçülüyə keçik istər istəməz İranla bizim aramızda belə deyək müəyyən problemlər yaratmağa başlayır. Və mən məsəl üçün sizə bir malazar anekdot kimi bir şeydir. Anekdot deyil, amma baş vermiş hadisədir. Azərbaycanla tutaq ki, Cumhuriyyət dövründə İrana bir nümayəndə heyəti göndərilir. Nümayəndə heyətinin tərkibində İsmail Xan Ziyadxanov var. Bilə-bilən nümayəndə heyətini seçirlər Gəncə cəmaatından, Qacar nəslindən. Ki Azərbaycan Cumhuriyyətinin də yuxarısında dayanan adamlardır. Amma o dövrdə İranı da idarə edən Qacarlardır. Təsəvvür ediniz ki, o görüşü təsvir eləyən, o görüşü təsvir eləyən adam yazır ki, deməli Azərbaycan Cumhuriyyətinin nümayəndə heyəti gəldi, girdilər şahın yanına. Bunlar görüşəndə, yəni bir diplomatik nümayəndədir, başqa dövlətin evet. yanına gələndə, mən deyil şoka düşdüm. Bunlar başladılar bir-birindən sonra ki, məsələn ki, xalır necədir, əmir necədir, yəni ki, şahla bunların söhbət edir ki, qohum qardaş söhbət edir. Qacar, İran şahıdır, elə deyir, amma əslən türkdir. Burada həmin o türk dediyimiz, da ki, həmin o qacarlar, əfkarlar və s. Onlar özlərinin ariz dövlətin yanadırlar və bunun da əsas elementlərindən biri o dövrdə milliyyətçilikdir. Sözsüz ki, o dövrün fundamentləri sonra dəyişir. Amma o dövrdəki onun əsas ingredient, o romantik milliyyətçiliyin belə deyək ki, sonradan inkişaf elədi, daha fəsadlar da və s. gətirdi. Onun əsasında duran o element Azərbaycan dövləti ilə artıq İran dövlətini fərqli qoyur. Baxmayaraq ki, ikisi də başında duranlar, idarə edənlər faktiki eyni millətin nümayəndələrdir. Yəni bu nöqteyi nəzərdə sözsüz ki Azərbaycanla İran arasında o bizim o milli dövlətin formalaşması dövründən sonra müəyyən problemlər yaranır. Özü bilirsiniz ki Azərbaycan adına etiraz ediblər. İstər 18-19-cu illərdə və birini də əlavə eləyim sözü bunu tutarım və ki 78-ci ildən sonra 79-cu ildən sonra ki İranda inqilab oldu. Artıq İrandakı o milliyyətçilik döndü oldu təzədən ümmətçilik. Burada artıq yeni forma yaranmağa başladı. İranın xitabı daha çox artıq dini təbəqiyyədir. Daha artıq milli düşüncə yox. Onda sual çıxır. Bizim onda bundan sonra Tehranla münasibətlərdə konsept nə olmalıdır? Bu məsələni necə görürsünüz? Valla, mən hesab edirəm ki, bizim belə deyək, qarşılıqlı bizdə belə deyək, yenə də SSR dağlarından sonra milli düşüncə önə gəlir. Milli düşüncə istər istəməz Milli düşüncə, o milliyyətçi düşüncə, istər-istəməz, zaten orada cənubda yaşayan Azərbaycanlıların, güneydə yaşayan Azərbaycanlıların problemlərinin özünə gəlir. Çünki milliyyətçi düşüncə deyil, ona da öz milli, belə deyil, o etnik milli tərkib istəyən kimi baxırsan, yəni o tərkib isə yox, yəni ki, yaxınlığı kimi baxırsan, İranda dediyim kimi dini düşüncə öndədir. O da sənə daha çox da ki buranın içərisində olan şiyə icmasını özünə yaxın bilir və burada mənafələr toqquşur. Gələcəyə necə baxırsınız? Necə olacaq? Nə tər olacaq? Mən hesab edirəm ki, hər şey prosesin demokratikləşməsindən, qlobalaşmadan, böyümədən asılıdır. Yəni o mənada ki, yəni müasirləşmədən asılıdır. Müasirləşmə gedəndən sonra artıq ki Avropada 2-ci dünya müharibəsindən biz bilirik ki, dövlətin yaranması bayaq dediyim kimi Yəni, Bismarck dövründən sonra, milli dövlət, Fransa inqilabından sonra, milli dövlət, zar. Bu ideya çox ciddi şəkildə inkişaf edir və bu ideya gəlir axırda özünün apogey nöqtəsində 1933-cü ildə, ondan da baxdıq ki, İtaliyada faşistlərin hakimiyyətə gəlməsi, millətçi nazistlərin hakimiyyətə gəlməsi və sonra bu gəlir çıxır böyük 2-ci dünya müharibəsinə, 2-ci dünya müharibəsindən sonra millətçiliyin zəifləməsi prosesi gedir. Və artıq 2-ci dünya müharibəsindən sonra baş verən belə deyək, demokratiya, inkişaf edən demokratiya, Ona qədər ki, demokratiyanın fərqlənir. Çünki artıq 2-ci dünya müharibəsindən sonra baş verən demokratiyanın əsasları nədir? Vətəndaş, insan hüquqları, vətəndaş cəmiyyəti, azlıqların hüquqlarının qorunması çox vacib, qadın məsələsi və s. Qlobal məsələlər, yəni artıq o milliyyətçi demokratiya qaldı keçmişdə. Artıq bu yeni demokratiyadır və bu yeni demokratiyanın tutaq ki, bir modeli Amerika. Elə deyil,
Və orada kimlik biraz belə deyək yayılmış bir məsələdir. Hər cür kimlik var. Milli var, dini var, hər şey var. Qarışıq. Yəni icmaların böyük bir dünyada yaşaya bilməsi. Amerikada daha çox onu Kaliforniya aidil eləmək olar. Tutaq ki, Kaliforniyada onu daha belə deyək, daha yaxşı belə deyək, müşahidə eləmək mümkündür orada baş verən. Amma və bu mən hesab edirəm ki, təbii inkişaf biz də onu gözlüyürük keçəcək də alandan sonra bu təbii inkişaf qloballaşma o milli düşüncə əsasında, dini düşüncə əsasında insanlar arasındakı ziddiyyətləri aradan götürəcək. Çünki vətəndaşlıq, o insan haqqları, hamımız insan, hamı insan kimi məsələlər daha üstün olacaq və orada bu ziddiyyətlər aradan götürəcək. Amma görünür bir çox idealist yanaşırdı. Çünki hələ bizim bölgəni qoy kənara, İranı, Azərbaycanı, Ermənistanı, Gürcüstanı ki, buradakı milliyyətçilər görünündə Avropada nələr baş verir. Amerikanın özündə Trump ki, bu adam tutar ki, prezident seçkilir. Hamı gözləyir ki, Fransada Le Pen seçilə bilər. Yəni, indi sözsüz ki, o ben dediyim o global trenddən geriləmə var ciddi şəkildə. Bunu beynəlxalq təşkilatdan keçirdiyə hesablama, Freedom House-a baxacaq, Jesus hamısına baxacaq. Bunun dünyə bir böhran var. Böhran var, böyük var. İctimai siyasi. Bəşər tarixi keçmişə mi qayıdır? Hə, çox ciddi böhran var. İndi tarixə baxanda görürsünüz, məsələn, hətta Huntington məşhur o şeyini oxuyanda görürsünüz. O da deyir ki, müəyyən dövrlərdə inkişaf olur, inkişafdan sonra müəyyən dövrdə geriləmə olur. Elə bil ki, çox sürətlə gəlmişsə də çox qabağa. Biraz yavaşlayır. Biraz yavaşlayırsan, geri qayıdırsan və o irtica qalxır ayağa, səni basır geri və müəyyən dövrdən. Mən nə bilirəm ki, bu prosesin qabağını almaq tamamilə mümkündür. Çünki mən bakıyaryətin başqa inkişaf yolunu bilmirəm. Başqa istənilən dini kimlik üzərində, milli kimlik üzərində, başqa tür kimliklər üzərində fokuslanmaq istərsən toqquşmaları artıq gətirib çıxaracaq. Ona görə mən düşünürəm ki, gələcəyin onsuz da qloballaşma nöqtəyi nəzərdən başqa yolu yoxdur. Mənə liberal deyə bilərsiniz, tutaq ki, progressiv deyə bilərsiniz, amma mən başqa yolun görmürəm. Amma indiki məqamda o böyük sual altındadır, o inkişafın özü. Böyük adamlar sual altına qoyurlar. Çünki indi çox ciddi belə deyək, geriləmə var. Hələ mən gerilirəm, Rusiyanı qoyuram kənara, Şərqi qoyuram, Çini qoyuram kənara, tutaq ki, bizim bölgəni qoyuram, Avropanın üzərini, baxın, Polşada nə baş verir, baxın Macaristanda nə baş verir, baxın Amerikanın özündə kim seçilir, tutaq ki, hansı, kim seçilir deyəndə ki, hansı mesajlarla seçilir, hansı tutaq ki, xitablarla seçilir. Le Pen'i hamı gözləyir ki, birdən Fransada Le Pen seçilə bilər. Bu, biz ümumiyyətlə geriləmənin tərkib hissəsidir. Təşəkkür edirəm Altay müəllim. Hörmətli Meydan TV-nin tamaşaçıları, biz bugünləri tarixçi alim Altay Göyüşovla Azərbaycanda din və dünyəvi məsələləri müzakirə etdik və Avropadakı, Şərqi Avropadakı problemlərə də diqqət çəkdik. Təşəkkür edirik.